Bu dəqiqələrdə vətən uğrunda canlarını qurban verən igid övladlarımızın uyuduğu şəhidlər xiyabanında böyük izdiham yaşanır. Minlərlə insan şəhidlərimizə olan ehtiramını bu müqəddəs məkana üst tutmaqla nümayiş etdirir. Hazırda məkdaşımız Xanlar Mehdiyev də ziyarətçilər arasındadır. Biz onunla canlı bağlantı yaratmaya çalışacağıq. Salam Xanlar, buyurun, söz sizdədir. Hər vaxtınız xeyir olsun Aysel. Bəli, 30 il keçib, amma izdiham... Elə bil həmin izdihamdır. Sadəcə bu dəfə şəhidlər xiyabanında. 30 il keçməsinə baxmayaraq, balacadan böyüyə hər kəs 20 yanvar. Azərbaycan torpaqları müstəqilliyi və suverenliyi uğrunda canlarından keçmiş igid övladlarımızın məzarını ziyarət edir. Məzarları önünə tər qərənfil dəstələri qoyurlar. Balacadan böyüyə fərqi yoxdur. Regiondan asılı olmayaraq, istər Bakıdan, istər də digər regionlardan, bu gün hər kəs Bakıya, paytaxta şəhidlər xiyabanına axışıb. Həqiqətən də həm məktəblər, həm yaşlılar, həm gənclər böyük maraq göstərir, gəlib yad edirlər. Biz də müsahibələr götürmüşük. Vətəndaşların, ümumiyyətlə paytaxt sakinlərinin müsahibələrini sizə təqdim eləyək, daha sonra isə keçid eləyək. Daha sonra keçid eləyə biz öz müsahibəmizi təqdim edirik. Şəhidlərimizi unutdurmamalıyıq. Qan yaddaşımızdır. Gələcək nəslə ötürməliyik. Sovet ordusu bizim dinc əhalini güllələmiş və tanklar altında qoymuşdur. Burada yatan hər bir şəhid bizim üçün canını fəda vermişdir. Bizim borcumuzdur ki, onları gələk, hər il burada yad edək. Orada 137 nəfər qətlə yetirilmiş, 478 nəfər yaralanmış, o cümlədən 33 nəfər itkin düşmüşdü. Orada şəhid olan bibilərə, xalalara, əmilərə, dayılara, babalara hamısına Allah rəhmət eləsin deyirəm. Ruhları şad olsun. Ayın 11-dən 12-sini kisən gecə çıxmışam. 9 günə qət eləmişam bu yolu. Axır 3 günü gecə gündüz çalışmışam ki, çatım buraya. Yatmamışam. Bura ölməzlər xiyabanıdır. Çünki vətən uğrunda şəhid olanlar heç vaxt ölmürlər. Onlar təmsil etdikləri xalqın qəlbində, şuurunda o xalq, o millət durduqca yaşayırlar və yaşayacaqlar. Bir gecənin içində uşaq, qadın, yaşlı insan demədən yüzlərlə insanın qətl olunması, yəni 30 il keçməsinə baxmayaraq, yəni onların hamısı bizim yaddaşımıza həkk olunub. O, bu bizim qan yaddaşımız, yəni şəhidlərimizə Allah rəhmət eləsin, onlar milli azadlıq hərəkatında böyük rol oynadılar. Həqiqətən də qəhrəmanlıq sənnaməsi yazdılar. Yəni... Buyurun, xanlar, söz yenidən sizdədir. Eşidirik sizi. Bəli, Aysel, özünüz də gördünüz ki, müsahibədə yaşından asılı olmayaraq hər kəs bu gün haqda, bu günün tarixi haqda məlumatlıdır. Və axşam saatlarına qədər şəhidlər xiyabanında insanlar gəlib 20 yanvar şəhidlərinin məzarlarını ziyarət edə bilərlər. Biz də buradayıq. Hələlik çatdıracağımız məlumatlar bu qədər idi. Çox sağ olun xanlar. Xatırladaq ki, bizimlə canlı bağlantıda məkdaşımız Xanlar Mehdiyev idi.